Həzəslanov 1910-cu il yanvarın 22-sində Lənkəran şəhərində anadan olub. İbtidai təhsilini şəhərin bir saylı orta məktəbində alıb. 13 yaşında atasını itirən Həzi atasının çalışdığı kərpiz zavodunda fəhlə kimi işləməyə başlayıb. İl yarımdan sonra komsomol putyovkası ilə Zaqafqaziya Hərbi Hazırlıq Məktəbinə göndərilib. Zaqafqaziya Hərbi Hazırlıq Məktəbinin Məktəb Rota qəzetinin redaktoru olub. Məktəb müdavimini 2 ayın komsomol təşkilatının katibi seçilib. Daha sonra 8-ci Çağırış Bakı Sovetinin üzvü seçilib. 1929-cu ildə oranı bitirdikdən sonra Leningrad Suvari Məktəbinə daxil olub. 2 illik təhsildən sonra Kotovski adına 3-cü Bessarabiya Suvari Diviziyasının 15-ci Suvari Alayına Vızvod komandiri təyin olunub. Böyük Vətən müharibəsi başlanında Həzəslanov Ukraynada Lvov vilayətində xidmət edirdi. 1941-ci il iyunun 22-sinə keçən gecə Alman zirehli qoşunları ilə Həzəslanovun batalyonu qeyri-bərabər döyüşə girir. Öz bu haqda belə yazırdı. 1941-ci il iyunun 23-sinə keçən gecə Alman aviasiyası baskın etdi. Bomba tökməyə başladı. Dan yeri ağaranda biz qeyri-bərabər döyüşə girdik. 1941-ci il sentyabr ayının axırlarında Ukraynanın sağ sahil hissəsində vəziyyət SSR ordusu üçün ağırlaşdı və qoşunlar ağır tələfata uğrayıb Xarkov vilayətinə qədər geri çəkildilər. SSR Ali Başkomandı Qərəcahının əmri ilə 51-ci əlahiddə ordunun birləşmələri Kırım bərzəxələrini əlində saxlamalı və Alman qoşunlarını Kırma ələ keçirməsinin qarşısını almalı idi. Donbas və Xarkov sənaye rayonunun ətrafında qorumaq üçün çoxsulaqlı müdafiə sistemi və istehkanları yaratmaq üçün Qaraca Mayor Aslanov da daxil bir qrup komandiri Donbasa göndərdi. 1941-ci il dekabrında Mayor Aslanov Moskva yaxınlığında tarixi döyüşdə iştirak etdi. Moskva ətrafında Alman ordusunun 60-dan artıq diviziyası şəhəri ələ keçirmək üçün cəmləşdirilmişdi. Mojak tərəfdə döyüşən Sovet atçı bölmələrindən biri mühasirəyə düşür. Bu atçı bölməni mühasirədən azad etmək üçün isə Mayor Aslanova əmr verilir. Güclü döyüş taktikası ilə Aslanov mühasirə yaradan Alman ordusunun top və pulemyot atış nöqtələrini məhv etməyi bacarır. Bu əməliyyat zamanı Aslanovun olduğu tankın sürücü mexaniki ağır yaralanır və Aslanov tankı öz idarə edərək təqimləri komandanlığa davam etdirə bilir. Mühasirədən 40-dan artıq döyüş avtomobili və yüzlərlə şəxsi heyət azad olunur. Həzəslanov Moskva ətrafında gedən döyüşlərdə qəhrəmanlığına görə Qırmızı Ulduz ordeninə layiq görülür. Stalingraddan Baltik sahillərinə dək döyüş yolu keçən Həzəslanov 24 yanvar 1945-ci ildə Latviyanın Priekulu yaxınlığında döyüş meydanından kənarda komandirlərin döyüşü müşahidə məntəqəsinin yaxınlığında 15 nəfərə yaxın iri rütbəli zabitin əhatəsində müəmməli şəkildə uzaqdan atılan zenit qurğusunun atəşi ilə yaralanmış, 23 saat sağ qalmış, onun Moskvaya müalicəyə aparmaq üçün təyyarə göndərilsə də, həm vaxt zəmifənin komandanı olmuş erməni Baqramyanın əmri ilə təyyarə işə salınmamış və Həzəslanov vəfat etmişdir.